Salam, hər vaxtınız xeyir, gözəl Pozitiv izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Artıq ayın 6-sı, Mart 2021-ci il. Dünənləri mən internetlə izləyirəm. Gördüm ki, bu qoca köhnə, Akula mazelli köhnə, indiki balacamış, Sersan da götürdü, balacamış. Səhv eləmirəmsə, Yapdan onu, Siyavuş Noruzu, Akistafan, İcra Başçı, Cavan bir oğlan var, oynarım onun haqqında dedim, Cavan gəlmirsən, uca dağıdırsan. Yapdan hamısını tulladılar. Mən buradan üzümü tuturam Ramiz Mehdiyevə, Qoca Mazeliyə, Cındır. İndi gördün ki, sən, heşimsən. İndi gördün ki, ay bədbəx, qabaq ASTV-ni deyərdim, bütün telekanalların böyləri, səndən yanıva gəlib, bircə səndən intervyu götürmək üçün iki qatına əyilirdilər. İndi amma ata Abdullah sən bir yerinə doladı. Öl də, tullu o işi çıx get, bağımda o şey ahılı yaşındır da, bugün sabah otobotdasan, aradan çıxacaqsan. Ged özün üçün orada otur, gən nərdindən oyna da, gördün? Adam necə trepka yerini sayırlar. Bu qaldı bura. Görən bizim bu ağatda oğlan. Niyə görə? Vurulmuş elə vurulmuş. Vurulmuş da çort. Ramiz Mehdiyev cındır, tirapka. Ona tulladık qırağa. Niyə azalın prezidenti? Səhv eləmirəmsə, Johnny, Cahangir Əskərov. Görən, həmişə deyirmişsən, dağıdmışsan, azalı talamışsan. Görən, niyə bunun haqqında bir tədbir görmür? Səbəb? Gəlin bir qaydaq da. Düz mən bunları YouTube'dan götürmüşəm. Maşallah. İlham Əliyev ağzının da adını bilmirsən. Ağatda oğlan. Cəmilə Əskərova. Düzdür, hər sən bu Jose Ignacio. Bir əri olub budur. İspan. Nə olsun olub olub da. Özümüzünkinə yenə qismət. Qabaqlar deyirdilər. Camahat qaynatadan yarıyar. Qayından yarıyar. Cahangir də qızından yarıyar. Hele belə dedim ha bu sözü. Gedi bəzi məndə bir iki videolar var. Cahangir Əskərov. İkinci bu erməni faşizmi döyüşlərində görən kiməsə bir çox demirəm 2000-lik bir hədiyə bağışladım. Və yaxud qazilərimizəmi və yaxud şəhid ailələrimizəmi yardım elədin eləmərsən axı. Johnny, Pupacanı belə danışırsan. Pupacanı mən bilməz. Amma yaxşı olandı. Köhnə komissatdır, ləzzət edir mənə. Aysət Elman, bunu bir dəfə göstərmişdim, deyəsən, indi göstərəm. Bax, görünə başlayırsan 50 yaşında, dəyəri 75 min dollar dəyərində olan qızıl tapanca. Mən yalan demirəm, ha. Bu faktdır. Telman layiq oğlandı, dəyər. Öz aramızdır, həyat yoldaşında mənə gəlir, qızından dala qalmaz yanaşıdırsalar, özü əksimədir. Qazellilər şirkəti, bütün parifmeriya Azərbaycanda səhv eləmirəmsə həyat yoldaşı o aiddir. Hə, ağatda oğlan, görün niyə dəyib dolaşmırsan buna? Mən bəyər, qısaca olsa qızı hələ belə göstərmədim. Yenə də mən bu nəsibə var, Allah rəhmət eləsin, qulaq şahidiyəm. Bir video mənim rastıma düşüb, istəyərdim ki, qoy bir onu izləyəsiz, qoy bir onu əzləyəcər, izləyəsiz, mən sonra davam edəcəm sizə, qoy onu tapın bir dəqiqə, mən yenə edirəm, mən qulaq şahidi olaram, mən heç vaxt istəmərəm ki, mən heç vaxt istəmərəm ki, yalandan danışım, qoy xalqımız görməyibsə, qoy bir görənlər görsünlər, burada nə var ki, burada nə var ki, buyurun əzləyəcək, biz izləyin. Aklına gelmeyeceği kadar serveti var. Kimdi bu kızcağız? Çoxlarınız iller evvel Prezident İlham Əliyevin kızı Leyla Əliyevanın evladlığa uşaq götürdüyünü hatırlayırsınız. Senari məhz belə qurulmuşdu. Şəxsi adaları olan o kızcağız kimsəsizlər evindən götürülməliydi. Bəs balaca kızın atası və anası kimdi? Yaxın oturun. Ölkə başçısı İlham Əliyev Azan rəhbəri Cahangir Əskərovan qızı Cəmilə Əskərova ilə vətəndaşın yanında olub və Cəmilə Əskərovadan qızı dünyaya gəlib. Papa, ya tutalım.
Elə bir İlham Əliyevin bir almada ortadan bölünüb. Mən faktlarla danışmağı xoş deyirəm. Onu da deyim ki, Cəmilə Əsgərovanın İqnazio Corac adlı İspan əsilli həyat yoldaşı və ondan Amadeo adlı oğlanları var. Yoldaşının Cəmilə Əsgərovanın... Hə, əzləyəsə, mən indi deyirəm axı, görəm, Cahangir Əsgərova yarayıb da, zor deyir ki, kişi yarayıb da, bu bir söz hərə bir şeydən yarayanda, bu da qızından yarayıb. Hə, ağaqda oğlan, mən... Qoy düzəldir, mən bir çox şeylər istəyirəm sizə göstərim, əzləyəsən. Deyərsiniz ki, vaxt var idi, Heydər Əliyev səhv eləmirəmsə, hamınız görmüşdünüz də, Heydər Əliyev necə Cahangiri Milli Məclisdə itin bir yerinə saldı, çıxartdı. Köpə olun, deyirəm də, köpə olun. Gözəl xandı, Cəmilə xan. Halaldı sən, ağatda oğlan. Azud adını bilirsən də, o biri var idi, o türk müğənnisi. Səhv eləmirəmsə, əli də Güney Azərbaycandan idi. Ay Allah, əbri günləş. Mən halaldı, ağzun, nədən belə şeydə ağzun dadını bilirsən. Bunu da qoyduq qırağa. Hə, Johnny, amma öz aramızdır. İspaniyada gör nə qəşək oxuyur oynayırsan. Qoy camağa görsün bu kadrları. Qoy camağa görsün. Bax, Azərbaycanın sərvəti, Azərbaycanın pulları. Bax, bunu kimi Azərbaycan dilini bilməyən şərəfsizlər yiyib dağıdırlar. Əlbəttə, bugünkü gün, bizim xalqımız. Mən adi bir yerdəm Ukrayna uçmaq üçün. Halbuki Ukrayna, səhv eləmirəmsə, 230 manat idi. İndi amma. 400 dollar, 300 dollar çeyiz Türkiyə bilet tapıb gəlirlər. Bax, ağatda oğlan, korrupsiyoner budur. Niyə Ramiz Mehdiyevi belə söyləyir? Mən nə çox onu təhqir eləyən olmayım. Nə var, ex-qudadır. Ən böyük korrupsiyoner budur. Ən böyük şərəfsiz, ən böyük vicdansız budur. Nə olsun, ex-qaynatadır. Deməli, bu yiyib dağıda bilər. Yiyib dağıda bilər, amma hələ də orada oturub. Hələn bu harasıdır. Qəşəng qaynatanın doğrudan da qəşəng belə oxumağı var ha. Yenirəm, mən demərəm bunu ya. Mən hamısı axtarıb tapmağı xoşlayıram, əzləyicilər. Mən bir dəmə deyərəm ki, gör bizim başımıza kül olub ki, Cahangir Əsgərov kimi şərəfsizdə. Prezident İlham Əliyev özü demişdi ki, 800 milyon büdcədən azala pul ayrılır. Niyə görə bu günləri azalın pulu yoxdur? Bax, əlbəttə qəşən yer burada, əzləyicilər. Dövlət tərəfindən böyük subsidiyalar alır. Bütün tərələr dövlət büdcəsinə alınır. Bütün aeroportlar dövlət hesabına tikilir. Bütün şərait dövlət hesabına tikilir. Bütün şərait dövlət hesabına tikilir. Dizi sən Cahangir Mayıqada. Baxın, Ziyan Məmmədov. Həmin bu, Azərbaycan torpağını Rusa qulluq eləyənləri Moskvada salıb oynayırlar. Bunlar bizim dövlətə yardım olacaq. Bunlar bizim şəhidləri qazıları fikirləşəcək. Hə, əzləyəcək. Bax, əsas məsələ budur. Əsas məsələ ağaqda olan budur. Ramiz Mehdiyev tüh heç kimdir. Ramiz Mehdiyev cındırın birisidir. Ramiz Mehdiyev şərəfsin birisidir. O vurulduğunu alıb. Bu babadır deyə, uşağın babasıdır deyə buna dəymək olmaz. Bu düz deyil axı. Əgər həqiqətdən danışırıqsa bu həqiqətdimi? Əgər bu ədalətdimi? Deməli, əgər mənim ex-qaynatam uşağın babasıdırsa ona zülür. İspaniyada gör nə qəşək oxuyur oynayırsan. Qoy camağa görsün bu kadrları. Qoy camağa görsün.
Bak, Azərbaycanın sərvəti, Azərbaycanın pulları, pulları. Bak, bunu kimi Azərbaycan dilini bilməyən şərəfsizlər yiyib dağıdırlar. Əlbəttə, bugünkü gün bizim xalqımız, mən adi bir yerdən Ukraynaya uçmaq üçün, halbuki Ukraynaya səhv eləmirəmsə 230 manat idi. İndi amma 400 dollar, 300 dollar çeyiz Türkiyə bilet tapıb gəlirlər. Bax, ağatda oğlan, korrupsiyoner budur. Niyə Ramiz Mehdiyevi belə söyləyir? Mən necə onu təhqir eləyən olmayayım. Nə var, ex-qudadır. Ən böyük korrupsiyoner budur. Ən böyük şərəfsiz, ən böyük vicdansız budur. Nə olsun, ex-qaynatadır. Deməli, bu yiyib dağıda bilər, amma hələ də orada oturub. Hələn bu harasıdır. Qəşəng qaynatanın doğrudan da qəşəng belə oxumağı var. Yenirəm, mən demərəm bunu ya. Mən hamısı axtarıb tapmağı xoşlayıram, əzləyicilər. Mən bir dəmə deyərəm ki, gör bizim başımıza kül olub ki, Cahangir Əskərov kimi şərəfsizdə prezident İlham Əliyev özü demişdi ki, 800 milyon büdcədən azala pul ayrılır. Niyə görə bu günləri azalın pulu yoxdur? Bax, əlbəttə qəşəng yer burada, əzləyicilər. Dövlət tərəfindən böyük subsidiyalar alınır. Bütün tərələr dövlət büdcəsinə alınır. Bütün aeroportlar dövlət hesabına tikilir. Bütün şərait dövlət hesabına tikilir. Dizisən Cahangir Mayıqada. Baxın, Ziyan Məmmədov həmin bu Azərbaycan torpağını Rusa qulluq eləyənləri Moskvada salıb oynayırlar. Bunlar bizim dövlətə yardım olacaq. Bunlar bizim şəhidləri qazları fikirləşəcək. Hə, əzləyicə, bax, əsas məsələ budur. Əsas məsələ ağatda olan budur. Ramiz Mehdiyev tüh heç kimdir. Ramiz Mehdiyev cındırın birisidir. Ramiz Mehdiyev şərəfsin birisidir. O vurulduğunu alıb. Bu babadır deyə, uşağın babasıdır deyə buna dəymək olmaz. Bu düz deyil axı. Əgər həqiqətdən danışırıqsa bu həqiqətdimi? Əgər bu ədalətdimi? Deməli, əgər mənim ex-qaynatam uşağın babasıdırsa ona zülonlu sivətdir. Bundan danışırıq. Hə, İlham Əliyev. Haçan biz haqqı, ədaləti, düzgünlüyü doğrudan çıxardıb xalqa çatdıracaq. Bax, qəşəh mahnıdır. Mən beləyəm, beləyəm, mən beləyəm. Elə olmaq lazımdır, artıq olan. Xalqın yanında olmaq lazımdır, xalqı sevmək lazımdır. Qanun hamı üçün qanundur. Qanun tək sözü düz deyənlər, vətəndən qaçanlar üçündür. Qanun tək kasıblar üçün, qanun tək cəhvə bölgələrində vuruşanlar, şəhid ailələri qazlar üçündür. Qanun tək, qanun bizim kasıb xalq üçün aidiyyatıdır. Qanun hamı üçün qanundur. Qanun elə ağatda olan sizi üçün də aiddir. Mən həmişə demişəm, mən Allah cəmi ölənlərə rəhmət eləsin. İki ildir mənə gözləyirsən, bir dəftə qoymuşsan gedim, ayın 5-i dünənki tarix, valideynlərimi ziyarət eləyim qəbrini. Necə ola bilər? Necə ola bilər? Sizin ölülərimiz hörmətli ölüdür, bizimkilər hörmətsizdir. Bu necə ola bilər? Haqqı dalətdən danışan olan, düzgünlükdən danışan olan. Budur sənin düzgünlüyün. Bütün ətrafın qumarbaz, oğru, bir şərəf, bir namus. Niyə göz yumursan? Hə? Niyə göz yumursan? Bıraxmış Atabdılayev ortaya. Mən ki, çox şeyləri bildim. Bıraxmış ortaya ki, hə, çıxın bu nazirin qabağına, bu baş prokurorun qabağına, bu Əli Kəriminin qabağına, bu mən nə bilim, Ramiz Mehdiyevin qabağına.
Ah doğulan. Bundan hörmət yığmaq olmaz. Bundan xalqın gözündə qalxmaq olmaz. Xalqın gözündə qalxmaq üçün sən gərək Noruz bayramında yaxşı əf verəsən. Tustaqlara, siyasi tustaqlara yaxşı əf verəsən. Doğrudan da günahsız tutulanlara. Onda xalqın gözündə qalxarsan. Xalqın gözündə qalxarsan uşaq pulunu verəsən. Bugünkü günə kimi hamı barbar bağırır uşaq pulu, uşaq pulu, uşaq pulu. Xalqın gözündə qalxarsan sən bugünkü gün 65 yaş, heç kim gedib ora çatmır. 50 yaşım var. Ürəyim gündə 3 gündən ürəyim ağrıyır, davleniyəm qalxır. Xalqın gözündə olarsan 65 yaş olan pensiyaları 60 eləyəsən. Xalqın gözündə olasan haqsızlığa göz yummayasan. Xalqın gözündə olasan xalqın sözünü deyəsən. Xalqın gözündə olasan, xalqın balaları, kasıb balaları gəyib Qarabağda döyüşdülər, şəhid oldular 2-ci erməni faşizm müharibəsində. Amma bütün məmurlar sizin oğlunuz başda olmaqla, mən özüm orada olmaqla, mən də yox idim. Oğlunuz başda olmaqla hamı qaçıb gizləndi, elə mən də qaçıb gizlənmişəm. Mən özümə aid deyirəm. Budur ağatda olan, hansı düzgündən danışaq, hansı həqiqətdən danışaq. Cahangir, Azal Cahangir kimdir ki, iki kəlmə Azərbaycanca bilmir. İndiyənə kimi oradadır. Bu adamın eni məndən beş betər. Eni uzunu bilinmir. Bəlkə mən səhv deyirəm. İlham Əliyev. Nə vaxta kimi biz hər şeyə göz yumacaq? Nə vaxta kimi belə haqsızlıqlara biz göz yumacaq? Hə? Yenə deyirəm. Sağ ol, Vaksimer. Buna görə atası korrupsiyonerdirsə göz yummaq lazım deyil. Bir adam ki, indiyənə kimi görmüsən, Cahangir bir dəfə Azərbaycanca oynasın. Oynadıqları budur. Oynadığı budur. Haqq-ədalət budur. Düzgünlük budur. Ayıbdır. Ayıbdır. Xaricdə gedib negri öpüb belə oynamaq. Ayıbdır. Ayıbdır. Vallahi ayıb İlham Əliyev. Biz hara gedirik? Biz hara gedəcəyik? Hə? Bizim axırımız nə olacaq? Bizim axırımız bilsən nə olacaq? Bir gün xalq ayağa qalxıb sözünü deyəcək. Bax, onda deyəcəksən ki, necə indi prikaz vermişsən, Maqsud Mahmudov yerin deşiyindən də tapın, gətirin, ölüsünü, dirisini, atın Elvin İsayev kimi, atın bu sözün düzün deyənlər kimi, atın hamısı banditizmə. Bax, zaman gələcək, zaman gələcək. Onda deyəcəksən ki, Maqsud Mahmudov, doğrudan da sən düz deyirdin. Bax, bu videonu saxla, xatirə qalsın. Mən bilirəm ki, məni izləyirsən. Mən bilirəm ki, bəli, mən bu yaxınlarda Akistafanın icra başçısını yıxıb sürdüm onun haqsızlığına görə yaddan çıxartdım. Mən bir çox sözləri düz deyirəm, yoxlayıb eləyirsən. Niyə bunu bəs? Mən də xalqın bir nümayəndəsi, mən də sənə səs verənlərdən biri. Niyə görə xalqı dinləmirsən? Niyə görə xalqın şikayətlərini qulaşmırsan, hə, İlham Əliyev? Niyə görə? Bəlkə mən Maqsud Mahmudov səhv danışıram. Bəlkə mən Maqsud Mahmudov yalan deyirəm. Bəlkə mən ağa, qara, qarıya ağ deyirəm. Mən heç vaxt elə olmamışam. Heç vaxt olmamışam. Sizlər mərdi qoba qoba niyə namərd eləyirsiniz? Niyə görə ətrafında yığışan 2-3 dənə, 4-5 dənə hamısı korrupsiyonerlər, şərəfsizlər qərar verə bilmirsən, qorxursan. Klan davası düşüb, yer davası düşüb. Bəs xalqın yəsi kimdir? Bugünkü gün Azərbaycan xalqının yəsi kimdir, İlham Əliyev? Kimdir bizim yəmiz? Klanlar mı? Belə çıxır biz Heydər Əliyevin dövründə yaxşı yaşayırdıq. Belə çıxır ki, Heydər Əliyevin dövründə belə boyinglər, belə rüşvətlər, belə korrupsiyalar yox idi. Ya da var idisə, bölüşürdü hamı. Belə olmaz. Belə olmaz. Xalqın tərəfində olmalısın İlham Əliyev. Yenə deyirəm, qabaqdan Novruz bayramı gəlir. Əf elə ginən. Uşaq pulu ver ginən. Pensiyalar azad ginən. Vallahi necə ki, bu 44 gün Qarabağ savaşında Stribitiv kimi yuxarı xalq sənə necə indidir İlhamla nələr. Onda bildirir ki, yenə xalq sənin tərəfində deyənlər. Amma belə gedişlərlə aparıb atanı qabağa bıraxdırıb Əli Kərimini və Rıcındır Ramiz Mehterəyə təhqir eləməklə xalqın gözündən düşəcəksiniz. Necə ki düşmüsünüz. Sağ olun, əzizlər.